İmamverdiyev Qabil Allahverdi oğlu 1926-cı ildə avqustun 12-sində Bakıda dəmir yolçu ailəsində doğulmuşdur. 1948-ci ildə Pedagoji İnstitutunun Dil və Ədəbiyyat Fakültəsini bitirib. Bir şair olaraq həmişə fəal həyat mövqeyində dayanıb. Həmin illər ərzində göstərdiyi ədəbi ictimai fəaliyyətinə görə yüzlərcə gözəl şeiri, Nəsimi Məzmun romanı və Ömür Həbləri kimi kitabları da oraya daxil olmaqla bütün yaradıcılığı və əlbəttə xalqımız üçün çox gərəkli olan yorulmaz ictimai fəaliyyəti müqabilində Azərbaycanın xalq şairi fəxri adına da var.